Bakıda 24 gün əvvəl piyadanı vuraraq onun ölümünə səbəb olan sürücü saxlanılıb. Bakı Şəhər Baş Polis İdarəsinə verilən məlumata görə aprelin 5-də saat 05:30-da Hövsan Türkan yolunda Hövsan qəsəbə sakini 1980-ci il təvəllüdlü Mahmudov Teymur Əli Mövsüm oğlu naməlum avtomobil tərəfindən vurulub piyada aldığı xəsarətlərdən hadisə yerində ölübmüş. İzləyək. Bakı Şəhər Baş Polis İdarəsi Cinayət Axtarış İdarəsi və Təhlükəsizlik Şəhər Xidməti əməkdaşlarının keçirdiyi əməliyyat zamanı qəzanı törədərək hadisə yerindən qaçmaqda şübhəli bilinən Bakı Şəhər sakini əvvəllər məhkum olunan 1985-ci il təvəllüdlü Paşayev Vüsal Məhərrəm oğlu idarə etdirdiyi bu marka avtomobillə birlikdə müəyyən olunaraq saxlanılıb. 60-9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 0-
Mən keçib getdim və bir də aydın ki, qabağımda iki nəfər gedir. Maşını anidən sola çəkdim. Mən gördüm ki, yolun ortasından bir nəfər gidib onu gördüm. Özüm şoxdaydım, qorxdum və qaçdım. O ifadə zaman hadisinin sonu zikrilmək məqsədi ilə avtomobilinə özəlliklə təmir etdiyini bildirib. Hüsal Paşiyev deyib ki, ailə üzvləri qəzadan xəbər solub. Qeyd edək ki, piyadanın ölümünə səbəb olan sürücü Hüsal Paşiyevin sürücülük vəsiqəsi də yoxdur. Qaçdım, apardım maşınımı öz həyətimə, saxladım. Bazardan patpres almışam. Gəldim, patpresini dəyişdim. Özüm heç kimə, heç ailəmə də heç nə deməmişəm. Nə anam biləyindən, bancımdan yollaş. Heç kimə heç nə deməmişəm. Faktla bağlı saxlanan şəxs barəsində cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir.